Salam əziz balalar, hər birinizi yenidən xoş gördük. Bugün biz sizinlə yeni bir dərs keçəcəyik. Dərsimiz müəllimdən hədiyə adlanır. Dərslikdə səhifə 120-dədir bu mətin. Uşaqlar, gəlin mətnimizi oxumağa başlayaq, siz də mənimlə birlikdə oxuyun. Sonra isə mətindən bağlı tapşırıqları birlikdə yerinə yetirəcəyik. Müəllimdən hədiyə. Bir dəfə Üzeyir Hacıbəyli musiqi məktəbinə yeni tələbələr qəbul edirdi. Uşaqlar, yəqin ki, artıq Üzeyir Hacıbəyli haqqında siz geniş məlumatlara sahibsiniz. Həmçinin siz bilirsiniz ki, Üzeyir Hacıbəyli bizim Azərbaycan dövlət himninin musiqisini yazıbdır. Gəlin mətni davam edək. İmtihanları uğurla vermiş bir qızın istedadı onu xüsusilə heyran etdi. Üzeyir bəy qızı ürəkdən təbrik etdi. Təbrik edirəm qızım, sənə təhsilində uğurlar arzulayıram. Bu vaxt qız ağlamağa başladı. Üzeyir bəy onun sevincindən ağladığını düşündü. Lakin qız hıçqıra-hıçqıra dilləndi. Hörmətli müəllim, məni məktəbdə qəbul etdiniz, çox sağ olun. Amma mən oxuya bilməyəcəm. Niyə? Üzeyir bəy təəccüblə soruşdu. Evdə piyaninom yoxdur. Eybi yoxdur qızım, ümidini itirmə. Bunu deyib, Üzeyir bəy köməkçi müəllimin qulağına nə isə pıçıldadı. Qız imtihan otağından çıxanda Üzeyir bəyin asistenti onun arxasınca çıxdı. Uşaqlar, asistent sözü sözlük hissəsində qeyd olunub, mütəxəssisə kömək edən adam köməkçi mənasında işlədilir. Davam edirik. Dəhlizdə qızı səsləyib dedi. Sən tərcümək halını yazmalısan. Həmçinin sözlük hissəsində tərcümək halı haqqında qeyd qoyulub, tərcümək hal bir şəxsin həyatının təsviri, həyat tarixçəsi deməkdir. Davam edirik uşaqlar. Orada ünvanını da göstərməyi unutma. Axşam evə qayıdarkən qızın anası onu sevinclə qarşıladı. Qızım, evimizə piyano gətirdilər. Sənin adını soruşdular. Sonra piyano qoyub getdilər. Nə qədər xəbər aldım. Heç nə söyləmədilər. Bircə onu dedilər ki, mübarəkdir. Şəfiqə Axundovanın xatirələrindən. Dostlar, mətni oxuduq. Yəqin ki, sizi maraqlandırır, görəsən Şəfiqə Axundova kimdir və onun xatirələrində Üzeyir bəy haqqında belə maraqlı hadisə var. Gəlin şəkilə diqqət edək. Uşaqlar, Şəfiqə Axundova Azərbaycanın qadın bəstəkarıdır və o, Şərqdə ilk opera yazan qadın bəstəkarı kimi tanınır. Həmin ilk opera isə Gəlin Qayası adlanır. Gəlin Qayası operasından isə bir səhnə burada verilib. İndi isə gəlin uşaqlar, dərslikdə verilən suallara diqqət edək. Səncə Üzeyir Hacıbəyli asistentinin qulağına nə pıçıldadı? Şola, gəlin dərslikdə həmin hissəyə bir daha diqqətlə baxaq. Qız Üzeyir bəyə deyir ki, onun evdə piyanosu yoxdur. Üzeyir bəy isə öz köməkçi müəllimin qulağına nə isə pıçıldayır. Və bundan sonra hadisələrin gedişatında görürük ki, qızın evinə bir piyano gətiriblər. Deməli, yəqin ki, Üzeyir bəy öz asistentinə qıza piyano göndərməyini istəmişdi. İkinci tapşırığa baxaq uşaqlar. Mətində Üzeyir Hacıbəylinin hansı keyfiyyətindən söz açılır? Əlbəttə, biz bu mətni oxuyarkən onun çox böyük, istedadlı bir pedagog olduğunu görürük. Həmçinin uşaqlar, biz onun necə xeyirxah, bir insan, bir müəllim olduğunda şahidi olduq. Çünki o qızın təhsilinin almasında, Şəfiqə Axundovanın gələcəkdə məşhur bir bəstəkar olmasında elə Üzeyir Hacıbəylinin böyük əməyi vardır. İndi isə gəlin uşaqlar, mətində hansı nitq etiketlərindən istifadə olunduğunu tapaq. Gəlin elə mətnin girişindən sonra verilən hissəyə baxaq. Üzeyir bəy qızı təbrik edir. Təbrik edirəm qızım, sənə təhsilində uğurlar arzulayıram. Biz sizinlə nitq etiketləri haqqında danışarkən uşaqlar demişdik ki, insanlara xoş arzularımızı bildirərkən biz təbrik edirəm, xeyirli olsun, sağlıqla və s. nitq etiketlərindən istifadə edə bilərik. Elə burada da Üzeyir bəy qızı təbrik edərkən təbrik edirəm və sənə uğurlar arzulayıram nitq etiketlərindən istifadə etmişdir. Mətində digər hissəyə baxaq, qızın dilindən verilən nitqdə hörmətli müəllim, məni məktəbə qəbul etdiyiniz üçün çox sağ olun, amma mən oxuya bilməyəcəm.
Burada da çox sağ olun sözünə diqqət edək uşaqlar. Öz təşəkkürünü bildirir. Biz də bir şəxsə öz təşəkkürümüzü bildirmək üçün çox sağ olun ifadəsindən istifadə edirik. Digər bir hissəyə baxaq uşaqlar. Ananın nitqindən verilən hissədə orada sonuncu sözdə mübarəkdir ifadəsi verilib. Biz kiminsə hədiyyəsini verərkən və yaxud da onun yeni aldığı bir əşyaya xoş söz demək üçün mübarəkdir, sağlıqla işlət və s. nitq-etiketlərini istifadə edirik. Elə burada da mübarəkdir sözü nitq-etiketi kimi istifadə olunmuşdur. Şola, gəlin digər bir suala baxaq. Niyə asistent qıza tərcümə halını yazmağı tapışırdı? Gəlin baxaq diqqətlə. Sən tərcümə halını yazmalısan. Oradan ünvanını da göstərməyi unutma. Uşaqlar, biz sözlük hissəsində tərcümə hal haqqında oxuduq. Orada göstərilir ki, bir şəxsin həyatının təsviri həyat tarixçəsi haqqındadır. Və ünvanı da orada göstərməyi istəyir ki, ona görə ki, o onun evinə piyano göndərəcəkdir. Və buna görə də ünvanı bilmək istəyirdi. Və sonda uşaqlar, sərbəst işləmək üçün belə bir tapşırığınız var. Müəllimdən hədiyyə mətninin qısa planını yazacaqsınız. Əvvəlki dərslərdə biz sizinlə planı yazmışıq və siz artıq bu haqda məlumatlısınız. Odur ki, sərbəst şəkildə bunu yerinə getirəcəyinizə əminəm dostlar. Və nəhayət sonda uşaqlar, virusdan qorunmağın yolları haqqında sizə bir daha xatırlatma etmək istəyirəm. Əlbəttə, virusdan qorunmaq üçün biz ətrafdakı insanlarla ara məsafəsi saxlamalıyıq, əllərimizi tez-tez yumalıyıq, həyətdən evə qayıtdıqda mütləq uşaqlar əllərinizi təmiz-təmiz yuyun, hər zaman əlinizin yanında gigiyenik vasitələriniz olsun, həmçinin maskadan istifadə etməyi də unutmayın dostlar. Sağ olun dostlar, gələn dərslərdə görüşənə dək. Salam əziz uşaqlar, xoş gördük sizi. Bizim bugünkü dərsimiz uzunluğun ölçülməsi metr, desimetr, santimetr, millimetr olacaq. Qələm və dəftərlərinizi götürün, mənə diqqətlə qulaq asın. Biz keçən dərsimizdə uzunluq ölçü vahidlərini bir qismi ilə tanış olduq. 1 desimetr 10 santimetr, 1 santimetr 10 millimetr, 1 desimetrin 100 millimetr olduğunu bildiniz. İndi isə yadınızda saxlayın ki, 1 metr 10 desimetrdir, 1 metr 100 santimetrdir, 1 metr 1000 millimetrdir. Uşaqlar, gəlin lövhəyə baxaq. Hansı ölçü daha uyğundur? Qələmin uzunluğu 10 santimetr yoxsa 10 desimetr olar? Təbii ki, 10 santimetr qələmin uzunluğuna daha uyğundur. Dəhlizin uzunluğu 8 metr olar yoxsa 80 santimetr olar? Uşaqlar, 80 santimetr heç 1 metr deyil. 1 metr 100 santimetrdir. Ona görə otağın uzunluğunun 8 metr olmağı daha doğrudur. Otağın eni 4 desimetr yoxsa 4 metrdir. 1 metr neçə desimetrdir? 10 desimetrdir. 1 metr 10 desimetrdirsə, otağın eninin 4 metr olmağı daha uyğundur. Bəs qapının hündürlüyü? Qapının hündürlüyü 2 metr yoxsa 10 desimetrdir. Uşaqlar, 1 metr 10 desimetrdir, 2 metr isə 20 desimetrdir. Odur ki, qapının hündürlüyünün 2 metr olmağı daha uyğundur. Tapşırıqları yerinə yetirin, santimetrlə ifadə edin. Baxın uşaqlar, burada bir nümunə verilib, digərlərini isə biz yazacaq. 5 metr 5 santimetri santimetrlə ifadə etmək lazım olub. Bunun üçün biz 5 metr neçə santimetrdir? 500 üstəgəl 5 santimetr. 505 santimetr edər. Gəlin növbətini həll edək. 4 metr 15 santimetr. 1 metr neçə santimetrdir? 1 metr 100 santimetrdir. 1 metr 100 santimetrdir. Əgər 1 metr 100 santimetrdirsə, 4 metr neçə santimetrdir? 4 metr 400 santimetr olar. Üstəgəl 15 santimetr. Neçə edər? 415 santimetr edər. Gəlin növbətiyə baxaq. 7 metr 25 santimetr.
1 metr 100 cm-dirsə, 7 metr neçə cm edər? 700 cm edər. Üstə gəl 25 cm. Bərabərdir 725 cm-ə. Digərlərini özünüz dəftərinizdə sərbəst şəkildə həll edin. İndi gəlin bura baxaq. Metr və santimetrlə ifadə edin. Uşaqlar santimetrlə verilib. Biz isə metr və santimetrə çevirəcəyik. 137 cm, 100 cm və 37 cm-dir. Düzdürmü uşaqlar? 100 cm 1 metr və 37 cm 1 metr 37 cm edib. İndi gəlin biz 485 cm-i metr və santimetrə çevirək. 400 cm üstə gəl 85 cm-dir. 400 cm neçə metrdir? 4 metrdir. Doğrudur. 4 metr 85 cm. 335 cm nəyə bərabərdir? 300 cm üstə gəl 35 cm. cm 3 metrdir və 35 cm 3 metr 35 cm edər. Bunları özünüz sərbəst şəkildə dəftərinizdə həll edərsiniz. Əlavə edin və ya çıxın, nəticə 1 metr olsun. 1 metr neçə cm-dir? 1 metr 100 cm-dir. Burada qeyd aparaq. 1 metr 100 cm-dir. Burada bizə 54 cm verilib. Neçə əlavə etməliyik ki, 100 cm alınsın? Yəni, 54-ün üzərinə neçə cm gəlməliyik ki, 100 cm, yəni 1 metr alınsın? Bunun üçün 100-dən 54-ü çıxmaq lazımdır. 46 edər. Deməli, 54 cm-in üzərinə 46 cm gəlsək, 100 cm, yəni 1 metr edər. 720 cm. Uşaqlar, 1 metr 100 cm-dir. Burada isə 720 cm yazılıb. Demək, burada biz azaltmalıyıq. 720-dən neçə cm çıxsaq, 100 cm edər. Bunun üçün biz 720-dən 100-ü çıxmalıyıq. 720-dən 100-ü çıxanda 620 edər. 720 cm-dən 620 cm çıxanda 100 cm, yəni 1 metr olar. 9 desimetr. Uşaqlar, 1 metr neçə desimetrdir? 1 metr 10 desimetrdir. Kənarda qeydiyyatımızı aparaq. 1 metr 10 desimetrdir. 9 desimetrin üzərinə neçə desimetr gəlmək lazımdır ki, 10 desimetr etsin? Yəni 1 metr etsin. 9 desimetrin üzərinə 1 desimetr gəldikdə 10 desimetr, yəni 1 metr edər. 6 cm-in üzərinə neçə cm gəlsək, 100 cm edər, yəni 1 metr edər. Üzərinə neçə cm gəlsək, 100 cm edər. Bunun üçün 100-dən 6-nı çıxmaq lazımdır. 100 çıx 6, 94. 6 cm-in üzərinə 94 cm gələndə 100 cm, yəni 1 metr edər. Digərlərini isə sərbəst şəkildə dəftərinizdə həll edin. Gəlin növbəti tapşırığa baxaq. 1 cm 1 mm-dən neçə dəfə böyükdür? Uşaqlar, 1 cm neçə mm-dir? 10 mm, 1 cm, 10 mm-ə bərabərdir. Deməli, 1 cm 1 mm-dən 10 dəfə
böyükdür. 50 santimetr 1 metrdən neçə santimetr azdır? Uşaqlar, 1 metr neçə santimetrdir? 1 metr 100 santimetrdir. Bəs 50 santimetr 100 santimetrdən neçə santimetr azdır? Bunun üçün 100-dən 100 santimetrdən 50 santimetri çıxaraq tapa bilərik. 100 çıx 50, 50 edər. Deməli, 50 santimetr 1 metrdən 50 santimetr azdır. Uzunluq ölçüləri aparmaq üçün hansı ölçü alətlərini tanıyırsınız? Avtomobillərə quraşdırılmış xüsusi sayğaclar da gedilən yolun uzunluğunu göstərmək üçün bir qurğudur. Hansı ölçü alətlərini tanıyırıq? Müxtəlif metrlər uzunluq ölçülərini aparmaq üçün bir alətlərdir. Gəlin növbəti tapşırıqla tanış olaq. Aşağıdakı ölçüləri 2 dəfə artırın. Uşaqlar, 2 dəfə çox. 2 desimetr 5 santimetr. Neçə desimetr edər? Baxın, cavab desimetrlə verilib. 2 dənə 2 desimetr 4 desimetr, 2 5 santimetr 10 santimetr edər. Yəni 1 desimetr. Beləliklə 5 desimetr etdi. 5 santimetri 2 dəfə artırsaq neçə santimetr edər? 10 santimetr edər. 14 santimetr 5 millimetr neçə santimetrdir? 14 santimetri 2 dəfə artırsaq 28 santimetr. 5 millimetri də 2 dəfə artırsaq 10 millimetr edər. 10 millimetr neçə santimetrdir? 10 millimetr 1 santimetrdir. 28 santimetr. 10 millimetrdən də 1 santimetr alınır. Deməli, 29 santimetr edər. İndi gəlin bura baxaq. 7 desimetr 5 santimetr. Cavab isə desimetrlə verilib. 7 desimetrin 2 qatı 14 desimetr edər. 5 santimetrin 2 qatı 10 santimetr edər. Bəs 10 santimetr neçə desimetrdir? 10 santimetr 1 desimetrdir. 14 desimetr və 1 desimetr neçə edər? 15 desimetr edər. Doğrudur. Gəlin məsələyə baxaq. Partanın hündürlüyü 80 santimetr, eni 4 desimetrdir. Partanın hündürlüyü ilə eni arasındakı fərq neçə santimetrdir? Gəlin, sualımıza diqqətlə fikir verək uşaqlar. Partanın hündürlüyü və eni arasındakı fərq neçə santimetrdir? Bizə isə hündürlük santimetrlə, eni isə desimetrlə verilib. Deməli, biz cavabı santimetrlə almalıyıqsa, desimetri də santimetrə çevirməliyik. Bir desimetr neçə santimetrdir? Bir desimetr 10 santimetrdir. Bəs 4 desimetr? 4 desimetr 40 santimetr edər. Deməli, partanın hündürlüyü 80 santimetr, eni isə 40 santimetrdir. Partanın hündürlüyü ilə eni arasındakı fərq neçədir? Hündürlüyü 80 santimetr, eni isə 40 santimetrdir. Aralarındakı fərq deyilirsə, deməli, 80-dən 40-ı çıxaraq bu fərqi tapa bilərik. 80 santimetr çıx 40 santimetr, 40 santimetr edər. Partanın hündürlüyü ilə eni arasındakı fərq 40 santimetrdir. Uşaqlar, tapşırıq olaraq dərslik səhifə 85-də 4 və 5 nömrəli tapşırıqları həll edərsiniz. 5 nömrəli tapşırıqda şəkildə gördüyünüz bədən ölçülərini ölçərək müəyyən edin. Əziz dostlar, koronavirus pandemiyasından qorunmaq üçün ara məsafəsi saxlayın, əllərinizi tez-tez sabunla yuyun, tibbi maskalardan istifadə edin. Özünüzü qoruyun ki, sağlam olasınız. Sağ olun uşaqlar, gələn görüşlərə dək. Salam uşaqlar, hər birinizi yenidən xoş gördük. Biz sizinlə bugün kompüter və kompüterdə informasiyanın emal edilməsi haqqında danışacağıq. Bunlardan əvvəl gəlin biz yadımıza salaq görək, informasiya nədir? Bundan öncəki mövzularda biz öyrənmişik ki, informasiya bizim ətrafdan aldığımız bütün məlumatların toplusudur.
Bəs yaxşı, biz bu informasiyaları nə şəkildə qəbul edirdik? Biz qeyd etmişdik ki, ətrafdan informasiyanı biz 5 duyğu üzvümüz vasitəsilə qəbul edirik. Təbii ki, 5 duyğu üzvü vasitəsilə biz 5 müxtəlif informasiya qəbul edirik. Biz gözümüz vasitəsilə vizual informasiya qəbul edirik, qulaq vasitəsilə səs informasiyası qəbul edirik, dil vasitəsilə dad informasiyası qəbul edirik, burun vasitəsilə qoxu informasiyası, eyni şəkildə biz toxunaraq dərimiz vasitəsilə taktil informasiyanı ətrafdan qəbul edə bilirik. İnformasiyanın növlərini yadımıza saldıq, indi isə gəlin informasiya üzərində görülən işləri yada salaq. Uşaqlar, biz qeyd etmişdik ki, informasiya proseslərinin 3 növü var. İnformasiyanın saxlanılması, ötürülməsi və emal edilməsi. Gəlin, bu ekranda gördüyümüz prosesləri müəyyənləşdirək görək, hansı informasiya proseslərindən burada söhbət gedir. Ünvanı bloknotda qeyd etmək. Hər hansı bir ünvan özü də bir informasiyadır və biz bu informasiyanı, bu ünvanı harasa qeyd edərkən biz həmin ünvanı, yəni həmin informasiyanı yadda saxlamış oluruq. Radio dinləmək. Uşaqlar, biz radioya qulaq asarkən radiodan bizə informasiya ötürülmüş olur. Tapşırığı dəftərdə yerinə yetirmək. Biz tapşırıq yerinə yetirərkən, hər hansı məsələ, misal həll edərkən onu beynimizdə düşünürük, yəni emal etmiş oluruq. Uşaqlar, gəlin indi isə kompüterin yerinə yetirə bildiyi informasiya prosesləri haqqında danışaq. Ekrana diqqətlə baxsaq görərik ki, uşaqlar, burada bir mətn redaktoru açılıbdır və burada yazı yazılır. Bu əməli yerinə yetirmək üçün insan nədən istifadə edir? Əlbəttə ki, kompüterdə yazı yazmaq üçün biz mətn redaktorundan istifadə edirik. Bəs yaxşı, bu informasiyanın hansı prosesi adlanır? Biz əgər mətn redaktorunu açıb, orada hər hansı bir mətn yazıb və üzərində redaktiv işləri aparırıqsa, demək ki, biz burada informasiyanı emal etmiş oluruq. Diqqətli ekrana baxaq, uşaqlar. Bəs yaxşı, sizcə burada informasiyanın hansı prosesi gedir? Siz artıq yəqin ki, bu məktub simgələrindən anladınız ki, burada informasiyanın ötürülməsi prosesi gedir. Bəli, burada bir kompüterdən digərinə informasiya ötürülür. Demək ki, uşaqlar, kompüterin köməyi ilə informasiyanı emal etmək olar və onu ötürmək olar. Eyni zamanda biz kompüterin köməyi ilə informasiyaları saxlaya bilirik. Video fayllar, şəkil fayılları, yazdığımız mətin fayılları, bütün bu fayllar kompüterimizin yaddaşında saxlanılıbdır. Yaxşı uşaqlar, bəs sizcə bu sadaladığımız proseslərdən hansılar kompüterin əsas məqsədini göstərir? Yəni ki, saxlamaq, emal etmək, ötürmək bu proseslərdən hansı kompüterin əsas vacib işidir? Bunların içərisində informasiyanı emal etmək kompüterin əsas məqsədidir. Biz kompüterə tərif verərkən qeyd edirik ki, kompüter informasiyanı emal etmək üçün olan bir qurğudur. Nəyə görə? İnformasiyanı saxlamaq üçün uşaqlar müxtəlif vasitələrdən istifadə etmək olar. Disklərdən, flashkartlardan, kitablardan və s. Eyni şəkildə informasiyanı ötürmək üçün də müxtəlif vasitələrdən istifadə etmək olar. Monitorun köməyi ilə bizə informasiya ötürülür. Ancaq informasiyanı emal etmək bu kompüterin işidir. İndi isə gəlin platformadakı tapşırıqlarımıza baxaq. Birinci tapşırıq. Birinci tapşırığımızda burada müxtəlif ifadələr verilibdir və biz bu ifadələrin hansı informasiya növü olduğunu müəyyən edəcəyik. Uca dağlar. Biz dağın uca olmasını təbii ki, necə görərək bu informasiyanı qəbul edirik, yəni ki, bu vizual informasiyadır. Kəskin ətir. Ətrin qoxusunu biz əlbəttə ki, qoxlayaraq alırıq. Bu, qoxu informasiyasıdır. Acı şokolad. Şokoladın dadını biz nə edirik? Dadaraq alırıq. Bu, dad informasiyasıdır. Kələkötür daş. Daşın kələkötür olduğunu necə bilə bilərik? Təbii ki, onu toxunaraq bilə bilərik. Demək ki, bu da taktil informasiya növünə aiddir. İkinci tapşırıq. Ünvanı bloknota yazdım. Təsvir edilən informasiya prosesinin növünü seçin. Biz bayaq qeyd etdik ki, hər hansı bir ünvanı və yaxud da bizə lazım olan hər hansı bir vacib informasiyanı haradasa qeyd ediriksə, demək ki, biz o informasiyanı orada saxlamış oluruq. Burada da əgər bloknotda hansısa informasiya qeyd olunubsa, həmin bloknotda həmin informasiya saxlanılmış olub. Demək ki, düzgün cavabımız saxlanılmadır. Növbəti tapşırıq. Dostuma elektron məktub göndərdim. Əgər burada hər hansı bir informasiyanın, hər hansı bir məlumatın ötürülməsi nəzərdə tutulursa, təbii ki, burada ötürülmə prosesindən söhbət gedir. Növbəti tapşırıq. Tapşırığı yerinə yetirməyi bacardım.
Əgər biz özümüz tapşırıq yerinə yetirdiksə, uşaqlar, hər hansı bir məsələ, hər hansı bir misal düşünürüksə və yaxud da hər hansı bir mövzu haqqında müəyyən bir inşa yazırıqsa, biz bu zaman informasiyanı emal etmiş oluruq. Burada da informasiyanın emalı prosesi gedir. 5-ci tapşırıq. Gəlin uşaqlar, burada göstərilmiş nümunələri oxuyaq və hansı informasiya prosesindən söhbət getdiyini aydınlaşdıraq. Mən rebus həll edirəm. Biz artıq bildik ki, uşaqlar, hər hansı bir məsələ, misal, hər hansı bir çalışma həll ediriksə, biz həmin çalışmanı, həmin anda informasiyanı emal etmiş oluruq. Demək ki, burada informasiyanın emalı prosesi gedir. Mən şəkilli təqvimlər toplayıram. Aydın məsələdir ki, burada informasiyanın saxlanılması prosesi gedir. Mən video izləyirəm. Əgər mən video izləyirəmsə, bu zaman uşaqlar demək ki, mənə informasiya ötürülür. Burada informasiyanın ötürülməsi prosesi gedir. Növbəti tapşırığımıza baxaq. Kompüter üçün doğru olan tərifi seçin. Biz qeyd etdik ki, kompüter informasiyanı emal etmək üçün olan qurğudur. Yəni, kompüter informasiya ilə iş üçün bir qurğudur. Düzgün cavabımız bu şəkildədir. Gəlin sonuncu tapşırığımıza da baxaq. Burada şəkli böyüdüb baxsaq, görərik ki, burada kompüterin yaddaşında saxlanılmış müəyyən qovluqlar və müəyyən faylları görürük biz. Burada soruşulur ki, informasiyanın hansı prosesi gedibdir? Əlbəttə ki, burada informasiyanın saxlanılması prosesi gedibdir. Bizim müəyyən fayllarımız, şəkillərimiz gördüyümüz kimi kompüterin yaddaşında saxlanılıbdır. Hər zamanki kimi uşaqlar, tapşırıqları bitirdikdən sonra platformadakı tapşırıqlarınızı qiymətləndirməyi unutmayın. Sonda uşaqlar, hər birinizə xatırlatmaq istəyirəm ki, pandemiya şəraiti ilə əlaqədar olaraq mövcud qaydalara riayət etməyi unutmayın. Maskalardan istifadə etməyi, sosial məsafənizi gözləməyi və əllərinizi tez-tez yumağı unutmayın. Sağ olun, növbəti dərslərə qədər.